Bizim çox arzularımız var ki, bizə lazım deyil. Yersiz şeylərdən doğur. Bəzən rəqabətdən doğur, qonşudan dala qalma prinsipindən doğur. Arzular yaradır bizdə. Hey, bizim qəlbimiz arzu istehsal eləyir. Bunu başına buraxmaq olmaz. Bu arzuları təftiş eləmək lazım. Qəlb dayandığı yerdə mühit, ictimai mühit, ətraf, daxili xüsusiyyətlər insanda arzu istehsal eləyir. Ona görə insan arzularını, xəyallarını təftiş eləməlidir. Onu təftiş eləməyi bacarmalıdır. Çünki arzular çoxalanda narahatlıq da çoxalır. İnsan gərək çox arzularla yüklənməsin. Arzuların bir çox insana ziyan vurur. Deyə bilərlər ki, arzusuz insan uğursuz olacaq axı. Arzular insanı fəaliyyətə sövq eləyir, bir motivasiyadır. Mən yenə də deyirəm, mən böyük bir mənəvi zirvələri fəth eləmək məqsədini demirəm. Əksinə, insan